Kanalımıza xoş gəlmisiniz. Videonu bəyənib şərh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Ermənistanın baş naziri Nikol Paşinyan və İran prezidenti İbrahim Rəisi arasında telefon danışığı olub. Bu barədə Ermənistan hökumətinin mətbuat xidməti məlumat verib. Məlumata görə telefon danışığı zamanı Azərbaycan-Ermənistan sərhəddindəki vəziyyət müzakirə olunub. Paşinyan İbrahim Rəisidən Azərbaycan prezidenti İlham Əliyevlə təcili danışıqlar aparılması ilə bağlı xahiş edib. Qeyd edək ki, daha əvvəl Nikol Paşinyan eyni xahişlə Fransa prezidenti İmmanuel Macron və Almaniya kansleri Olaf Scholz-a müraciət edib.